Salam əziz müəllimlər, hər birinizə yaxın günlərdə baş tutacaq müəllimlərin işə qəbul imtahanında uğurlar arzu edirik. Fizika bölməsindən 40 suala baxacağıq. Birinci sualımızdan başlayaq. Hərəkət tənliyinin deyir ki, koordinatı 15-5t üstəgəl t kvadratı olan cismin hərəkət istiqamətini dəyişdikdən 5 saniyə sonra neçə metr yol gedər? Burada baxırıq ki, hərəkət istiqamətini dəyişdikdən sonra deyir. Hərəkət istiqamətinin dəyişməsini deyəndə burada nəyə nəzərdə tutur? Onu nəzərdən keçirdik. Baxırıq ki, burada sürətimizin başlanğıc qiyməti mənfidir. Sıfırdan kiçikdir. Təcilimiz isə ikidir. Müsbət cəmiyyətdir. Bu, bərabər yavaşayan hərəkət edir, düz deyil mi? Hərəkət istiqamətinin dəyişməsi o idi ki, baxın, sürət qrafikini çəksək, zaman keçdikcə bizdə əvvəlcə bərabər yavaşın hərəkət edəcək, sonra isə bərabər yeyinləşən hərəkət etməyə başlayacaq bizim cismimiz. O zaman hərəkət istiqamətində nə vaxt dəyişdi? Bərabər yavaşın hərəkət edir, sonra isə yeyinləşən hərəkətə keçdiyi anda, yəni sürətimiz sıfır olan anda, o zaman sürətimiz sıfırdırsa, yolumuz üçün hesablamamızı apardıqda sadəcə S bərabərdir AT kvadrat bölüsünün 2 düsturundan istifadə edərik. Onu da yerinə qoyub hesabladıqda 25 metr cavabını alırıq. Qablarda eyni növ qaz vardır. Kranı açdıqdan sonra qərarlaşmış təzyiq nə qədər olar? Qərarlaşmış təzyiq düsturu bu şəkildədir. Yerinə qoyub hesablayırıq. P1, V1 üstə gəl, P2, V2 bölünsün, V1 üstə gəl, V2. Bu düsturu da yerinə qoyacağıq və cavabımızı 8-də 11P alacağıq. Və nəzərdən salaq ki, bu əvvəlki illərin qəbul suallarının biri idi. Növbəti suala keçid edək. Termistoru qızdırsaq, voltmetrlərin göstərişi necə dəyişər? Yadımızda saxlayaq ki, bu müxtəlif mühitlərə aid sualdır. Metalları qızdırdıqda müqavimətimiz artır. Yəni metallarda temperaturla düz mütənasib olaraq temperatur artdıqca müqavimətimiz artır. Lakin yarım keçiricilərdə temperatur artdıqca müqavimətimiz azalır. Termistor yarım keçirici elementdir. Onu qızdırdıqda müqavimətimiz azalacaq. Müqavimətimiz azalırsa, deməli onu paralel olaraq birləşdirilmiş voltmetrimizin göstərişi azalacaq. Bizə isə ümumi gərginliyin sabit qaldığını dediyinə görə V2 voltmetrimizdəki olan gərginlik düşkümüz azaldığına görə V1 voltmetrindəki gərginlik düşkümüz artmalıdır. Yəni V1-də artacaq, V2-də isə azalacaq. Qüvvələrin ədədi qiyməti arasında hansı münasibət doğrudur? Bunu mən öz tələbələrimdən çoxu çaşır deyə yenidən bu sualı burada salmışam. Yadda saxlayın ki, tərpənməz blokdur. Tərpənməz blok qüvvədə qazanc vermir. Qüvvədə qazanc vermədiyinə görə bu ipin hansı istiqamətdə dartsam, ona təsir edən qüvvələr bir-birinə bərabər olacaq. Tərpənməz blok qüvvədə qazanc vermir. Təkrar deyək. O zaman bunun hansı bucaq altında çəkilməsinin heç bir bizim üçün marağı olmayacaq. Çünki hər birində tərpənməz blokdur və qüvvədə qazancımız yoxdur. Qüvvədə qazanc yoxdursa, deməli hər biri bir-birinə bərabər olacaq. A variantı. Mexaniki dalğalara, rəqslərə aid bir məsələyə baxaq. 12 sm sıxılmış yaya bağlanmış yük tarazlığa yük hərəkəti başladıqdan sonra T periodunun hansı hissəsinin 6 sm yol gedər? Burada sinüs pi bölünsün 6 olaraq 2-də 1 verilib. Əslində burada əlavə olaraq kosinus pi bölünsün 3 bərabərdir 2-də 1 şəklində verilməli idi. Kompüterdə yığıldıqda nəzərdən qaçıb. Nəyə görə? Çünki bizə sıxılmış yay deyir. Sıxılmış yay isə tarazlıq vəziyyətindən uzaqdır. Və sıxılmış yay olduğuna görə kosinus qaynından yazacaq. O zaman koordinatımız üçün yazarıq. X bərabərdir xm kosinus omega t. Omeqanı burada çevirərik. 2pi bölünsün period şəklində. Sonra verilənləri yerinə qoyarıq. 12 sm sıxılmış yay. Yəni bizim burada amplitud qiymətimiz 12 sm-dir. Və
Bize diyor ki, hansı hissesinde 6 santimetre yol gider? İlk kısmımız ise demeli 6 imiş. Yerine koyarız 6 beraberdir 12. Kosinüs 2 pi bölünsün t, period, burasının t'ye zamana. Burada 2'de 1 alırıq, bölsək. Kosinüs 2 pi bölünsün t, 2'de 1 de kosinüs pi bölünsün 3'dür. Pi bölünsün 3 bərabərdir. Bunların bucaqları bir-birinə bərabərləşdirərik. Pi bölünsün 3 bərabərdir 2 pi t bölünsün periodu. Buradan da bizə periodun hansı hissəsində yol getdiyini soruşduğuna görə zaman bölünsün period 6'da 1 alarıq. Yəni periodun 6'da 1 hissəsində gedirmiş 6 cm yolu B variantı. Sonra üfüqün hündürlükdən üfüq istiqamətdə atılmış İki cismin trayektoriyası göstərilir. Başlanğıc sürətlərini hesablayın. Nisbətini soruşur. Başlanğıc sürətlərini və uçuş məsafəsinə burada baxmalıyıq. Uçuş məsafəsi bilirik ki, bizdə burada. Yəni uçuş bərabər olacaq V0, yəni başlanğıc sürət vurulsun zaman uçuş müddəti. Görürəm ki, burada başlanğıc sürətimiz uçuş məsafəsi ilə düz mütənasibatlıdır. O zaman nisbətlə yerinə qoyub 2-də 1 cavabını alacaq. Başqa bir maraqlı sual daha. Qapalı qabda qızdırılan su buxarının təzyiqinin mütləq temperaturda nasıllıq qrafiki verilib? Su buxarından göstərilən nöqtələrdə uyğun sıxlıqlar arasında hansı münasibət doğrudur? Əgər biz yadımıza salsaq, görərik ki, B-dən C-yə P-t, yəni təzyiqimiz temperaturdan düz mütənasibatlıdır. Nə vaxt düz mütənasibatlı olurdu? Yəni bu Clapeyron tənliyinə görə düz mütənasibatlıdır. Clapeyron tənliyi doymamış buxarda ödənilirdi. Yəni bu doymamış buxara aiddir. Buradan baxdıqda isə əgər qrafik yadımıza düşsə, bilərik ki, bu da doymuş buxarın qrafikidir. Və buradan görürəm ki, B və C nöqtələri eyni düz xətt üzərindədir. Yəni buradakı sıxlıqlar bir-birinə bərabərdir. Və bura baxdıqda B-dəki sıxlığın A-dakı sıxlıqdan böyük olduğunu görürəm. O zaman yazaram ki, rho B bərabərdir rho C-yə, o da böyükdür rho A-dan. C variantı. Şaqı yuxarı atılmış mənfi traktoriyanın ən yuxarı nöqtəsində kütlələri M və 2M olan 2 qəlpəyə parçalanıb. Qəlpələrin birincisinin kinetik enerjisi 4Y-dir, ikincisinin kinetik enerjisini soruşur. Baxın, buradan şəkildə gördüyümüz kimi mənfi yuxarı doğru atılır, 2 qəlpəyə parçalanıb. Yəni, burada son sürətimiz olub 0 değişdirikimiz. Burada da biz impulsa görə yaza bilərik. M1, V1 çıxılsın, M2, V2 bərabərdir. M1 üstə gəl, M2 vurulsun. Son sürətimiz 0 olub ki, buradan artıq aşağı doğru düşürlər. Vurulsun 0. M1, V1 bərabərdir, M2, V2 taparıq bu tənlikdən. Sonra verilənləri yerinə qoysaq, V2-mizin, V1-mizin 2, V2-yə bərabər olduğunu taparıq. Buradan 2, birinci kinetik enerjimizi tapsaq, görərik ki, kütləmiz M idi, sürətimiz 2V2 idi. Yerinə qoyduq 4V2-nin kvadratı bölünsün 2. 2MV2-nin kvadratı. Bizə deyir ki, birincinin kinetik enerjisi bizdə 4Y kinetikə bərabərdir. Yəni 2MV2-nin kvadratı bərabərdir 4Y. Y2-ni hesablasa, M2 vurulsun V2-nin kvadratı bölünsün 2. Yerinə qoyub hesablasam, kütləmiz İkinci də 2M idi. 2M və 2-nin kvadratı bölünsün 2. O da elədir MV kvadratı. Burada biz 2MV kvadratına 4Y dediksə, MV kvadratına da biz 2Y deyərik. Yəni, gördüyümüz kimi, Y2, Y1-dən 2 dəfə azdır. 9-cu sualda. Hər iki qab su ilə doludur. Qabların oturacaqlarına təsir edən təzyiq qüvvələrini müqayisə edin. Təzyiq qüvvələrini soruşduğuna görə, təzyiq qüvvələri də təzyiq vurusunun səthin sahəsi olduğuna görə, səthin sahəsindən düz mütənasibatlıdır.
Yəni mən bu qabı tərsinə çevirdikdə, yaxud da iki qabı müqayisə etdikdə, ikincinin birinciyə təsir edən qüvvəni hesabladıqda, S1-in S1-ə nisbəti kimi şəkildə yazaram və görürəm ki, ikinci qüvvəmiz birinci qüvvəmizdən 2 dəfə çoxdur. Alüminium, kuprum, plimbo maddələri 100 selsi, 1000 selsidən 2000 selsiyə qədər qızdırılır. Alınan maddə maye halından qaz halına keçir. Hansı halda? Deyir ki, maddə maye halından qaz halına keçir. Baxaram ayrı-ayrılıqda. Alüminium ərimə temperaturu 660-dır, qaynama temperaturu 2330-dır. 2330-dan sonra bu hələm qaynamağa qaynayır. Biz isə 1000-dən 2000 selsiyə qədər qızdırmışıq. Görürəm ki, mənim buxarlandırmaq istədiyim, yəni mən qaz halına keçirmək istəyirəm alüminiumu, bunun üçün mən 2330-dan çox temperatur lazımdır. Bizim temperaturumuz nə qədər verilib? 2000 selsiyə verilib. Yəni alüminium maye halından buxar halına keçməz. Çünki hələm 2330 selsiyədə tam maye halına keçmiş olur. Eynən kuprum üçün də baxaram. Kuprumun ərimə temperaturu 1083-dür. 2582 selsi də qaynamağa başlayır. Hələm 2582 selsidən sonra buxar halına keçə biləcək, qaz halına keçə biləcək. Yəni gördüyüm kimi bunun qaynama temperaturu 2000 selsidən azdır. Yəni hələ də maye halında olacaq 2000 selsidə. Plimbum isə 360 selsidir. 1750 selsi də maye halını keçir. Görəm ki, 2000 selsi 1750 selsidən çoxdur. Yəni, artıq bu qaynayıb 1750-də. 2000 selsiyə qədər qızdırdıqda isə artıq bu qaz halını keçəcək. Yalnız burada doğru cavab plimbum idi. Sonra, birinci rəqqas N sayda rəqs etdiyi zaman ərzində ikinci rəqqas neçə rəqs edir? Yəni, N1-imiz N-di, ikincini soruşur. Biz də bu bizə yaylı rəqqas verib, yaylı rəqqasın tezliyini hesablayanda 1 bölünsün 2pi kök altında sərtliyi bölünsün kütlə olaraq hesablayırıq. Unit yerinə əlbəttə ki, N bölünsün T yaza bilərəm və buradan da görəm ki, N-imlə K kök altında düz mütənasib asılıdırlar. Verilənləri yerinə qoyaram. N2-nin N1-ə nisbəti bərabərdir. Kök altında K2-nin K1-ə nisbəti. 4K-nın K-ya nisbəti edəcək 4. Kök altından 2 çıxacaq. N2-miz olacaq 2N1. N1-imizdə də bizə N sayda deyib. Yəni 2N sayda rəqs icra edəcək. Cavab burada B variantıdır. Foto effekt üçün cəryan şiddəti katodla anod arasında gərginlikdən asılı qrafiki verilib. Udulan fotonun enerjisi 6.8, 10 üstü mənfi 19 joule olarsa, elektronun katoddan çıxış işini hesablayın. Biz əvvəlcə kvant fizikasından düsturumuzu yadımıza salsaq, H-ni bərabərdir, çıxış işi üstə gəlsin, elektron olsun, gərginlik olduğunu yadımıza salarıq. Burada çıxış işini hesablayanda H-nüydən elektronun gərginliyi çıxmalıyıq. Burada bizim udulan fotonun enerjisini verib H-nüyünü. 6.8, 10 üstü mənfi 19. 6.8, 10 üstü mənfi 19-dan çıxaram. Mənim burada görürəm ki, gərginliyim nəyə bərabərdir? 2-yə bərabərdir. 2 vurulsun. 1.6, yəni elektronumuzun qiymətinə vururuq, 1.6, 10 üstü mənfi 19. Burada hesablamamıza aparandı, 3.6, 10 üstü mənfi 19 joule enerjini taparıq. Deməli, katoddan çıxış işimiz 3.6, 10 üstü mənfi 19 joule-a bərabərmiş. Verilmiş kütləli 1 atomlu ideal qaz izotermik sıxılması zamanı hansı mühasilələr doğurdu? İzotermik prosesdə temperatur sabitdir. Sıxılmazsa həcmimiz azalır. Həcmimiz azalırsa təzyiqimiz artır. Təzyiq artırsa demək sıxlıq da artır. Sonra burada baxa bilərik. Qazın daxili enerjisi dəyişmir. Doğrudur. Çünki
Qazın daxili enerjisi ideal qaz üçün yalnız temperaturdan asılıdır. Real qazlarda əslində həm temperaturdan, həm həcmdən asılıdır. Lakin bizə ideal qaz verdiyi üçün və biz də ideal qaz üzərindən işlədiyimiz üçün yalnız temperaturdan asılıdır. Temperaturdan asılı olduğu üçün temperatur sabitdirsə, qazın daxili enerji dəyişməyəcək, sabit qalacaq. Qazın sıxlığı azalar. Xeyr, həcmimiz azalıbsa, verilmiş kütləlidir. Buradan da baxa bilərik. Bizdə də sıxlığımız kütləyə bölünsün həcmdir. Həcmimiz azalıbsa, kütlə sabitsə, sıxlığımız artmalıdır. Bu şəkildə də baxa bilərik, yaxud da qazın təzyiqindən asılılığına da baxa bilərik ki, qazın təzyiqi həcm azaldıqca artır, demək sıxlıq da artır. Qazın təzyiqi artacaq, doğrudur. Qaz molekullarının orta kvadratik sürəti artır. Xeyr, yanlışdır. Çünki orta kvadratik sürət də bizdə temperaturdan asılıdır. Yəni burada doğru cavab 1 və 3-dür. Haş hündürlüyünə yerə sərbəst düşən cismin orta sürəti nə qədərdir? Orta sürətimiz başlanğıc və son sürətlərinin cəminin yarısına bərabərdir. Sərbəst düşdüyünə görə başlanğıc sürətimiz 0-dır. Son sürət bölünsün 2. Son sürəti də biz hündürlükdən düşdüyünə görə bu hündürlükdən hündürlüyümüz vurulsun. Yəni bu şəkildə hesablayırıq. 1 bərabərdir 2G H. Yerinə qoyub yazsaq 2G H bölünsün 2. Görürük ki, bu cavablarımız arasında bu yoxdur. Demək ki, ni kök altına daxil edirəm. 2G H bölünsün 4 kök altında. O da G H bölünsün 2. Cavabımız oldu C variantı. Lövhənin hazırlandığı maddə üçün fotoeffektin qırmızı sərhədi spektrin sarı hissəsinə düşür. Lövhənin hansı şüalanma ilə işıqlandıqda fotoeffekt hissəsi müşahidə edilməz? Yadımıza salsaq ki, fotoeffekt hissəsinin baş verməsi üçün bizdə tezliyimiz qırmızı sərhəd tezliyindən ya böyük olmalıdır, yaxud da bərabər olmalıdır. Və yadımıza salaq ki, görünən işıqda yuxarıdan aşağı gəldikcə, yəni qırmızı, narıncı, sarı, yaşıl, mavi, göy, bənövşə, yuxarıdan aşağı gəldikcə tezliyimiz artır. Sındırma əmsalımız artır, tezliyimiz artır görünən işıqda. Ona görə sarıdırsa bizdə qırmızı sərhədimiz, fotoeffektin qırmızı sərhədi. Deməli sarıdan sonra görünən işığın, yəni yaşıl, mavi, göy, bənövşə, bunların hər birində fotoeffekt hissəsi müşahidə olunacaq. Bəs harada müşahidə olunmayacaq? O vaxt müşahidə olunmur ki, bizdə tezliyimiz qırmızı sərhəd tezliyindən kiçik olsun. O zaman fotoeffekt müşahidə olunmaz. Deməli, nə vaxt harada kiçikdir? Qırmızı sərhəd tezliyimiz sarı idi. Tezliyimiz narıncı, qırmızı. Deməli, burada tezliyimiz qırmızı və narıncı olarsa, fotoeffekt hissəsi müşahidə olunmayacaq bizdə. Burada da cavablarda narıncı olaraq verib. Cavabımız B variantı. Faydalı iş əmsalı. 36% olan 1 saat müddətində 10 qram izotopu sərf edən atom elektrik stansiyasına gücünü, daha sonra atom elektrik stansiyasının gücünü hesablayın. Bizə də verib, 1 qram uranda olan nüvələrin hamısı bölünürsə, başlanğıc enerjimiz 8,2, onun üstü 10 joule enerji ayrılır. Bu, səhvəm belə düşün. Yazarıq. Biz bilirik axı, bizdə faydalı şəmsalı faydalı işin tam işə nisbətinə bərabərdir. Faydalı işimizi tapmaq üçün gücümüzü tapmaq lazımdır bizdən yazarıq. Faydalı şəmsalımız 0,36-dır. Yaxud da 36% olaraq da yazı bilərsiniz, 100-ə vuraraq da hesablayarsınız. Tetə bərabərdir. Faydalı işimiz üçün gücümüz vurulsun, zaman bölünsün tam işə. Nisbəti şəklində yazarıq. Burada gücümüzü taparıq. Tənasübdən. Tetə vurulsun A, bölünsün 100 T. Və verilənləri yerinə yazarıq. Və burada bizə saat verib, saatı mütləq biz saniyə çevirməliyik.
Ondan sonra biz doğru cevabımızı burada elde edəcək. Sonra 17'de 20 Celsius temperaturda havanın nisbi rütubəti 80%'dir. Temperatur 15 Celsius'ya kadar aşağı düşərsə havanın hər bir metr kubunda şişe şeklinde ne kadar su ayırırlar? Ve doymuş buxarın sıxlığı 20 Celsius'dir. 20 Celsius'da 17 gram bölünsün metr kubudur. 15 Celsius'da da 13 gram bölünsün metr kubudur. Hesablamamızı apararıq. Biz de bilirik ki, nisbi rütubət hesablayanda P bölünsün P0 vursun 100% üstündən istifadə edirik. Ve yazarıq o zaman. Burada P1'miz, yəni P1 olarak hesablayarıq. Yaxud da Rho1, burada sıxlı verilinə görə Rho1 olarak hesablayarıq. Rho1'miz bərabərdir Fi bölünsün, P0 bölünsün 100%. Fi'miz 80% idi. 80'i vurdum. Burada 20 Celsius için hesablayacağım size birinci. Çünkü bizde 20 Celsius'da 80%'dir deyirdi. 20 Celsius için hesablayanda doymuş buxarımızın sıxlığı 17 gram bölünsün metr kubuydu. Yerine koyaram. Yani bildiğimiz gibi parsiyel təzyiqin doymuş buxara nisbətinin 100%'lerin ifadəsinə baxacaq burada. Burada P1'imizi, Rho1'imizi hesablasaq. Rho0 bölünsün 100 vurulsun fi şeklinde hesablasaq. Burada tapacağız ki 136 vurulsun 10 üstü 4'dür. Mənfi 4'dür. Rho1'imiz. Kütləmizi soruşanda artık ne kadarsa ayrılar. Çünkü burada artık ne olacak? Sıxlıqlarımız arasında fərq də yarmış olacak. O zaman kütləmizi hesablayanda həcmimiz sabitdir. Hər bir metr kubunda nəzərdə tutur. Yazaram. Rho1 çıxırsan Rho2 vurulsun V. Rho1'imizi özümüz hesabladıq. 136 vursun 13 mənfi 4 çıxılsın. Burada isə bizdə 13 gram bölünsün metr kubu idi. Bunu mən 13 gram 13 vursun 13 mənfi 3 ile yaxud da 130 vursun 13 mənfi 4 şeklinde yaza bilərəm. 130 vursun 13 mənfi 4 şeklinde yazsam. Və 1'ə vursam 6 vursun 13 mənfi 4. Yəni 0.6 gram. Su ayrılacaqmış şeklinde. Linzanın optik qüvvəsi 2 verilib. Hansı mühazirələr doğrudur? Optik qüvvə bildiğimiz gibi 1 bölünsün F'dir. Burada F'imizi hesablasa, fokus mesafemizi 1 bölünsün D şeklinde olur. O değil 0.5'dir. Ve gördüğümüz gibi burada müsbət 2'dir. Müsbət 2'dir isə toplayıcı, mənfi 2 olsun isə səbilsin insan olardı. Yəni bu toplayıcı linzada fokus mesafesi de 0.5 metrdir. Transformasiya əmsalı 3 olan boşuna işlenen transformatorun birinci dolağında gərginliyin zaman asılıq grafiki asılıq tənliyi daha doğrusu U1 bərabərdir 150 kosinus 300 T şeklindədir. İkinci dolağında gərginliyin zaman asılıq tənliyi hansıdır? Bildiğimiz kimi transformasiya əmsalı U1'in U2'ye nisbəti şeklinde yazarıq. Burada U2'ni hesablasam. U1 bölünsün K şeklinde de, o da 150 bölünsün 3, 50 verəcək bizə. Yəni, U2'miz, üçün yazsam, yazaram 50, cosinus, bizdə omegamız 300'dür, 300 T şeklinde olacaq. Hansı hərəkətdə cismin çəkisi, sükunətdəki çəkisindən çoxalar? Cismin, yəni əlavə yükləməyə məruz qalar başqa sözlə, yaxud da cisim çəkisi nə vaxt çox olur təcillə yuxarı doğru hərəkət etdikdə. MJ üstə gəlsin A böyükdür MJ-də. Yəni bu şəkildə də aça bilərik. Və bizdə də təcilimiz nə vaxt müsbət olaraq hesablayırdıq, şaqil yuxarı təcillə yönələndir. Yəni cavabımız burada Y variantı olacaq. Başka bir sual. Mənbəyin sıxazanda gərginliyi hesablayın. Burada görürüm ki, müqavimətimiz burada paralel olarak birləşdirilib. Burada isə ardıcıl. Ümumi müqaviməti hesablayanda, paralel hesabladığımız hesablayanda R böldü 3'ə, üstə gəldik R'ə, yəni 3'də 4 R'ə. Və R'imizin qiyməti bizə verir, müqavimətimiz olur 3, 10.
verib, ümumi müqavimət vurub, ümumi müqavimətimizi taparaq ki, 4 omağa bərabər imiş. Bizdə çıxarışlardakı gərginliyi hesablayır. O zaman hesablayaram. Əvvəlcə cərəyan şiddətimi taparam. Epsilon bölünsün R ümumi müqavimət. Üstə gəlinsin daxili müqavimət. 20-ni bölərəm. Ümumi müqavimətimizi 4 tapdıq. Daxili müqavimətimiz 1-dir. Bizdə artıq oldu. Cərəyan şiddəti 4. Və sıxaclardakı gərginliyi soruşur. Onu da iyi vurulsun R. Yəni onu qanundan hesablasam. 16 volt taparam. Cəryanlı, eyni cəryanlı naqillərin kəsikləri göstərilib. A nöqtəsində yekun məqnit sahəsinin induksiya vektorunun istiqamətini göstərir. Ümumiyyətlə yadımıza saxlayaq ki, nöqtə olduqda bizdə cəryan şiddəti. Onun ətrafında hərəkət edən deyim daha doğrusu, məqnit sahəsinin induksiya vektoru saat əqrəbin əksi istiqamətində yönəlir. İkiz şəklində olanda, yəni bizdən şəkil müstəvisinə doğru olduqda, saat əqrəbi istiqamətində manqit induksiya vektoru olur. A nöqtəsi üçün yazsam, saat əqrəbin əksi istiqamətində yönəldiyindən burada yuxarı doğru yönələcək. Burada isə saat əqrəbinin istiqamətində yönəldiyindən A nöqtəsində burada da yuxarı doğru yönələcək. Deməli, yekun manqit sahəsinin induksiya vektoru istiqaməti yuxarı doğru olacaq. İkisi də nöqtə olsaydı burada, necə olardı? İkisi də nöqtə olsaydı burada, artıq burada yuxarı yönələcəkdi. Burada isə saat əqrəbinin əksinə yönəldiyindən belə fırlanıb, burada aşağı yönələcəkdi. O zaman cavabımız 0 olardı. Yaxud ikisində x də olsaydı cavabımız 0 olardı. 23-də cəryanlı naqildə birinci manqit sahəsi tərəfindən təsir edən qüvvələrin modulları nisbətini hesablayın. F1-in F2-yə nisbəti nəyə bərabərdir? Qüvvələrin modulunu soruşur. Yaza bilərəm. F1-in F2-yə nisbəti cəryanlı naqildə təsir edən qüvvə bizə amper qüvvəsi də yazaram. Amper qüvvəsi üçün I1, E1 artıq burada B induksiya vektorları eyni olduğuna görə ixtisar gedib. Yəni, onu nəzərə almırıq. I1, E1, sinüs alfa 1, bölünsün I2, E2, sinüs alfa 2. İlərimiz verilib bizə. Yazaram 4, I2 bölünsün I2-yə. Yəni, I1-imiz 4, I2-yidir. Yerinə qoyduq. L1-in E2-yə nisbəti olduğu kimi qalır. Burada sinüs alfa 2-ni tapmaq üçün nə edirəm? Buradakı naqili paralel olaraq bu tərəfə yerləşdirsəm. Və burada əmələ gələn bucağı hesablayanda qarşıdakı katetin hipotenuza nisbəti bizə buradakı sinüs alfanı verər. Sinüs alfa 2 onda bizdə nə olacaq? L1-in L2-yə nisbəti olacaq. Bu da L2 uzunluğuydu. Yerinə bölərəm. Sinüs alfa 1-imiz 90 dərəcədə 90-da sinüs 1 alır. 1 bölünsün. L1 bölünsün L2. L2 də yuxarı qalxacaq. L1-lərlə L2-lə xisara gedəcək. Qalacaq 4 cavabımız. Və xarş edirəm, bir daha diqqətli olar, burada bucağı mütləq nəzərə alaq. Bəzən olur ki, bucağı nəzərə alınmır müəllimlər, müdabimlər, həmçində abituriyentlər. O vaxt nəzərə almazdıq ki, ikisi də bir-birinə perpendikulyar olardı. Yəni, uzunluqlar bu şəkildə verilərdi bizə. Biri L1 olardı, L2 olardı, L1-imiz L, L2-imiz 2L, yaxud 3L olardı. İkisi də perpendikulyar olarsa, o zaman nəzərə almazdıq. Amma gördüyümüz kimi burada bucağımız varsa mütləq hesablamalarda nəzərə almalıyıq. Müxtəlif çıxış işinə malik olan metalların fotoeffekt dalğa uzunluğuna görə qırmızı sərhədlər arasında hansı münasibət mövcuddur? Burada əslində yazanda kiçik bir xətaya yol verilib. A1 bərabərdir A2 yazıb və əslində A1 bərabərdir 2A2 olmalı idi. Amma eyb yox. Əsas yolunu bilək, cavablar o qədər də vacib deyil bizim üçün. H-nü bərabərdir A çıxış işi də burada nüyünü S bölünsün liyamda şəklində yazsam, liyamdanı tapsam, görəm ki, çıxış işindən tərs mütənasib asılıdır. Yəni ki, qırmızı dalğa uzunluğunun qırmızı sərhədi çıxış işindən tərs mütənasib asılıdır. Yerinə qoyub hesablasam, əgər 2 ilə hesablasam, 2-də 1 alacam. Yox. Yox, əgər A1 bərabərdir A2 olaraq hesablasam, bir-birinə bərabər şəkildə alacam. Yəni, bir cavabını alacam. Yəni, əgər A1 bərabərdir A2 şəkildə hesablasanız cavabınız C variantıdır. Yox, əgər 2-ni nəzərə almış olsanız, buradan da
hesablasaq görərik ki Q2 bərabərdir 2Q1 şəklində olacaq. Sonra 25-ci suala nəzər yetirək. Həcmləri bərabər kütlələri M, 2M, 3M olan çimlər şəklində göstərdiyi kimi mayeyə batmış və tarazlıqdadır. İplər arasında yaranan gəlmə qüvvələri hansı münasibət doğurdur? Həcmlər bir-birinə bərabərdir, yəni konstantdır. Burada mən əvvəlcə sıxlıqlarını hesablaya bilərəm çimlərin. Rho 1-imiz M bölünsün verdi. Buna bir rho desəm, rho 2 2M bölünsün verdi. M bölünsün V'ye rho deyim, görə atıq buna 2 rho deyəcəm. Rho 3-də də eynə 3 rho-nu tapacağım. Görürüm ki, rho 3-ün böyükdür rho 2-dən, onda böyükdür rho 1-dən. Yəni bu cisim digərlərinə nəzərən daha ağırdır. Daha ağırdırsa suya daha çox batacaq. Yəni ağırlıq qüvvəsinin təsiri nəticəsində. Deməli burada daha çox gərilmə yaranacaq. Bu isə nisbətən digərlərinə nəzərən daha yüngüldür. T1-də. Düz deyil mi? Sıxlığı azdırsa ona təsir edən. Yəni bilirik axı, əgər üzmə şərtimizə görə. Əgər cisim, cismin sıxlığı mayenin sıxlığından yüngüldürsə, o ya mayenin üzərində çıxıb üzər, yaxud da bərabərsə daxilində üzər. İndi biz mayenləri nəzərə müqayisə aparmırıq. Biz burada bir-birlərini nəzərə müqayisə aparacaq. Görürəm ki, hansının sıxlığı daha ağırdırsa, daha çox batacaq və ibtidat yarına gəlmə qüvvəsi daha çox olacaq. Deməli, rho 3-ün sıxlığı daha çoxdur, daha çox mayeyə batacaq. O zaman T3-də yarınan gəlmə qüvvəsi T2-də yarınan gəlmə qüvvəsindən böyükdür. T2-də də ilə T1-də yarınan gəlmə qüvvəsindən böyük olacaq. Tritiklər sistemi 25 N qüvvə ilə dartılır. Sapın gəlmə qüvvəsini hesablayın. Ümumi sistemin kütləsi 6M-dir. Yəni hesabladıq. Vurulsun A-ya. Bu, bizi qüvvəmizin dahamsında artır axı. Nə fikirləşin ki, bir adamda arxasından bütün kütlələr dartır. 25 newtonla. 6MA bərabərdir 25. Burada MA-nı taparam. 25 bölünsün 6. Bölünməmək sizi çaşdırmasın, qorxuzdurmasın. Gəlmə qüvvəsini hesablayanda. Gəlmə qüvvəsinin içəsini dartır arxasında. 3M dartır. 3MA şəklində hesablayaram. MA-mıza mən 25 bölünsün 6 tapmışdım. Yerinə qoyub hesablasam. 3 ilə 6 yetsi 2 qalacaq. 25 ilə 2 bölündə 12,5 newton alarıq. Fiqlə 60 dərəcəli bucaq altında atılmış cismin minimal kinetik enerjisi 25 joul olub. Onun tam mexaniki enerjisi nəyə bərabərdir? Yazaram ya kinetik minimum bilirik ki, tam enerjinin kosinusun kvadratına, hasilinə bərabərdir. Buradan tam enerjini hesablayanda ya kinetik minimumu bölürəm kosinus kvadratı alfaya. Kosinus 60 dərəcədə 2-də 1-dir. 2-də 1-in kvadratı yəcək 4-də 1 və 4 yuxarı qalxacaq olacaq 100 joul. Və eyni zamanda Y potensial enerji nə soruşsaydı? Y potensial enerjimizi necə hesablayardıq? Y potensial enerji tam enerji vurulsun sinüs kvadratı alfadır. Burada bu düsturu tapıb yerinə qoysam tam enerjinin yerinə Y kinetik minimum bölünsün kosinus kvadratı alfa vurulsun sinüs kvadratı alfa şəklində yazsaydım. Sinüs kvadratının kosinusu evi tangens alfa Y kinetik vurulsun, Y kinetik minimum vurulsun tangens kvadratı alfa düsturunu alardım. Və burada yerinə qoyub hesablayardım. Yəni bizə bəzən də potensial enerjinin maksimal qiymətini soruşur. Potensial enerjinin maksimal qiyməti tam enerji vursun sinüs kvadratı alfaya bərabərdir. Burada bizə deyir ki, şəkildə verilən bir cins elektrik sahəsində çevrənin mərkəzinə müsbət nöqtəvi Q yükü gətirdilər. Yəni, bura müsbət bir Q yükü əlavə etdik. Hansı nöqtələrdə sahənin yükünün intensivliyi modul cəng kiçikdir. Bu Q yükü bilirik ki, bizim intensivliyi müsbətdən çıxır, mənfiyə daxil olur. Yəni, Q yükündən uzaqlaşacaq. 4-də bu şəkildədir, 1-də belə 2-də və 3-də. Görürəm ki, 1-də və 3-də intensivlik xəttinin perpendikulyardır. 4-də üst-üstə düşüb. 2-də isə bizə verilən intensivlik xəttlərinin əksinə yönələcək Q-nun intensivliyi.
Demek ki burada moduluz en ciddi olacak 2, çünkü intensivlik xəttlərinin burada əksinə yönələcək 2, müsbət yükünün intensivliyi. Burada cavabımız 2-dir. Plazmanın iyonlaşma dərəcəsi 0,25-dir. Elektronların konsentrasiyasının neytron atomlarının konsentrasiyasına olan nisbətini hesablayın. Bütün iyonlar bir qat elementar yükə malikdir. Aha, yazaram. İyonlaşma dərəcəsini əvvəlcə yadımıza salaq. İyonlaşma dərəcəsi nə idi? Yəni necə hesablayırdıq? İyonlaşma dərəcəsini hesablayanda yazırdıq. Hesabladıqda yazırıq ki, iyonlaşmış zərrəciklərin sayını yaxud da konsentrasiyasını nisbəti ümumi konsentrasiyaya nisbətinə yaxud da sayına nisbətini kimi götürürük. Yəni ya konsentrasiya olaraq hesab bilərik yaxud da kimyadan yadımızdadırsa say olaraq da hesablaya bilərik. İndi bizə konsentrasiya deyib konsentrasiyaya görə hesablayarıq. Bizdə deyir ki, iyonlaşma dərəcəsi, plazmanın iyonlaşma dərəcəsi 0,25-dir, yəni 1/4-dir. Yazarıq, verilənləri nəzərə alarıq və bizə deyir ki, elektronların konsentrasiyası, neytral atomların konsentrasiyasına olan nisbətini tapın. Bu nə deməkdir? Bizim fikirləşin ki, burada həm iyonlaşma zərrəcikimiz var, həm də neytral atomlarımız var. Biz ümumi deyəndə həm neytronlar, neytral atomları nəzərdə tuturuq, həm də iyonlaşmış zərrəcikləri nəzərdə tuturuq. Bir fikirləşin ki, bir kürədir, kürənin yaxud da bir küzədir. Onun içində həm neytral atomlarımız var, həm də iyonlaşmış atomlarımız var. Hamısına bir yerdə biz ümumi deyirik, yaxud da konsentrasiyasının ümumisinə baxırıq. İndi isə bizə deyir ki, elə baxmayaq. Necə baxaq? Buradakıların iyonlaşmış elektron konsentrasiyasının elektron atomların konsentrasiyasına olan nisbətini. Aha, yəni burada iyonlaşmışın en neytral atomlarının nisbətini soruşur. Yazaram o zaman. Biz bildik ki, en ümumi, yaxud da konsentrasiya üçün yazaq, en iyonlaşmış üstə gəlsin, en neytral atomlar üçün yaza bilərik. Yerinə qoyub hesablayaram. Eni bərabərdir, bölünsün, en ümumi yerinə en üstə gəlsin, en neytral yazaram. O da yədir 4-də 1. Tənasib edəsəm, 4 i bərabərdir, en üstə gəlsin, neytral atomların konsentrasiyası, iyonlaşmış atomların konsentrasiyasının neytral atomların konsentrasiyasının nisbətinə bir deyilici 3-də 1. Yəni hesablamadan tapacaq. Və uşaqları çaşdıran, müəllimləri, müdavimləri, abituriyentləri çaşdıran bir sual. Biraz diqqət tələb edir. Uzunluğu 1 sm olan dəqiqə əqrəbinin uç nöqtəsində 2 saat 30 dəqiqə ərzində getdiyi yolu hesablayın. Yəni bu məsələ çox sadədir. Amma fikir versək. Bizə dəqiqə əqrəbinin uc nöqtəsində soruşur. Dəqiqə əqrəbinin uc nöqtəsini nəzərə alırıqsa, yəni dəqiqə əqrəbindən söhbət gedir. Dəqiqə əqrəbinin tam bir dövrə sərf etdiyi zaman 1 saatdır. 1 saat tam bir dövrə icra edir. Dəqiqə əqrəbi. 2 saat 30 dəqiqə ərzində getdiyi yolu hesablayanda 2 PR üstü, yəni PR, yəni 5 PR eləyəcək artıq. Elə bilin, 2 dəfə tam dövrə cızacaq, 1 dəfə də yarım dövrə cızacaq. 2 saat 30 dəqiqə ərzində 5 PR olaraq hesablayacaq və verilənləri yerinə qoyub hesablayacaq. Santimetrindən verib uzunluğumuzu və bizə cavablar da santimetrdə deyə çevirməyə ehtiyacımız yoxdur. 15 santimetr alınacaq. Yer dəyişməmizi də hesablayanda bizim tam dövrə 1 saat sərf edirikcə, deməli 2 dəfə tam dövrə etdikdə yer dəyişməmiz 0 olacaq. Yarım saat ərzində isə yarım çevrə cızacaq. Bu zaman yer dəyişməmiz olacaq bizdə 2 radiusa bərabərdir. Yer dəyişməmiz radiusumuz 1 sm-dir. Yəni
S bərabərdir 2 yeri hesab aldıqda 2 cm cavabını alacaq cavab C variantı. Sement təsir edən dağıtıq qüvvəsi sürtünmə qüvvəsindən kiçik olduqda hansı mülahizələr doğrudur? Dağıtıq qüvvəsi sürtünmə qüvvəsindən kiçikdirsə, demək cisim bərabər yavaşayan hərəkət edir. Bərabər yavaşayan hərəkət edirsə, əvəzləyici qüvvənin cisim üzərində gördüyü iş müsbətdir, xeyir, mənfi olmalıdır. Cavab ikinci variantımız doğrudur. Cisim üzərində iş görülmür, xeyir iş görülür. Cisimə kinetik enerjisi artır. Xeyir, dartı qüvvəsi sürtünmə qüvvəsindən kiçikdir, düz deyilmi? Kinetik enerjimiz də mv kvadratı bölünsün 2-dir. Sürtünmə qüvvəmiz dartı qüvvəsindən böyükdürsə, yəni sürətimiz get-gedə necə azalacaq? V0 minus at. Zaman keçdikcə sürətimiz azalacaq. O zaman kinetik enerjimiz də azalacaq. Cavabımız 2-5 A variantı. Osilloqrafdan nə üçün istifadə edilir? Cihazlara aid sualdır. Elektromanik rəqslərini müşahidə etmək üçün. Müstəvi kondensator sabit gərginliyin mənbərinə qoşulub. Kondensatorun lövhələrindəki məsafə artdıqda kondensatorun tutumu və yükü necə dəyişir? Tutumumuz məsafə ilə epsilon 0 S bölünsün D. Yəni, gördüyümü kimi tutulmuş məsafədən tərs mütənasib asılıdır. Əgər lövhələr arasındakı məsafə artıbsa, tutulmuş azalacaq. Q də bərabərdir, Q soruşanda C, U, D, bunu da aça bilərik. Epsilon, epsilon 0, S, U bölünsündür. Yəni, görəm ki, Q də D-dən tərs mütənasib asılıdır. D artıbsa, yüküm də azalacaq. Cavab A variantı. Müqaviməti 3 ohm və 1,5 ohm olan 2 naqı arıca birləşdirilir. Arıca birləşdiriləndə bizdə cəryan şiddəti sabit qalır. Əgər birinci naqılda müəyyən zaman ərzində 1,6 kJ isti miqdarı ayrılıbsa, ikinci də həmin müddət ərzində nə qədər isti miqdarı ayrılır? Cərəyan şiddətimiz sabit qaldığına görə artıq tuturda i kvadratı rt, yəni cərəyan şiddətinin sabit qiymətinin üstündə istifadə etməliyəm. Görürəm ki, burada zamanlarımız da eynidir və o zaman Q-müz, sizi miqdarlarımız müqamətimizdən düz mütənasib asılıdır. Q2-nin Q1-ə nisbəti bərabərdir E2-nin E1-ə nisbəti. Buradan Q2-ni hesablayaram və cavabı da 0,8 × 10³ alınacaq. Hansı müddət doğrudur? Cisimlər temperaturu nə qədər yüksək olarsa, molekulların hərəkət sürəti o qədər kiçik olar. Xeyr, sürətimiz, yadımıza salsaq, görərik ki, temperaturdan düz mütənasib asılıdır. Temperaturumuz artıbsa, deməli, sürətimiz artacaq. Bütün maddələr molekullar arası kəsilməz nizamsal hərəkət edir. Bu, imkanın üç əsas müddəasından biridir. Bəli, bütün maddələr molekullar arası kəsilməz nizamsal hərəkət edir. Cavab B variantı. Cisim, ipəyə bağlanan cisim kütləsi 5 kg olan ipdə yaranan gərmə qüvvəsini hesablayın. Bu yükə təsir edən bir ağırlıq qüvvəmiz mövcuddur. MJ. Mən bunu, bu qüvvəni 2 toplanana ayıra bilərəm. Bu F perpendikulyar, digəri isə F paralel olaraq. F perpendikulyarı hesablasam, F paraleli də bura sürüşdürə bilərəm olduğu kimi. Görürəm ki, burada hesablasaq, bu anasında bucaq 90 dərəcədə axı. Yəni, F perpendikulyarın MJ-yə nisbəti, bitişik katinin hipotenuza nisbəti yəni, bizə verəcək kosinus alfa. Bizim F perpendikulyarın əslində işimiz yoxdur, amma yenə də yazaq MJ kosinus alfa. Burada F paraleli hesablasam, F paralelim bucağın qarşısındadır. Yəni, qarşıdakı katetin hipotenuza nisbəti, yəni MJ-yə nisbəti sinus alfaya verir. Burada da F paralelimiz olacaq MJ sinus alfa. Və görürəm ki, burada bizdə ipdə yarına gəlmə qüvvəsini soruşur. İpdə yarına gəlmə qüvvəsi bizdə F paralellə bir-birini tarazlaşdıracaq. Yəni, F paralelin qiymətinə bərabər olacaq. MJ sinus alfa. Və verilənlər yerinə yazsam, 5-i vuraram 10-a. Sinusumuz da 37 dərəcədir. Sinus 37-də 0,6-dır. Vuraram, eləyər. 30
Newton, C variantı. Psixometrin yaş termometri 14, quru termometri isə ondan 8 sesi çox göstərir. Havanın nisbi rütubətini hesablayın. Əslində bu bəlkə də sizin qarşınıza çox sıxıb. Əslində sadə məsələdir, amma bəzən bunu çaşırlar. Necə çaşırlar? Baxaq. Bizə yaş termometri 14 sesidir. T yaş. Quru isə ondan 8 dəfə çoxdur. 8 col çoxdur. Sesi çoxdur. Quru üçün yazaram, 14-ün üstünə 8 gəlindir, 22 sesi. Və havanın temperaturundan bilir ki, quru termometri göstərir. Demək, havanın temperaturu bizdə 22-dir. Və aralarındakı fərq nəyə bərabərdir? Temperaturlar arasında fərqi. Bu siyahı da verilir. 8-ə bərabərdir. Özü deyib. Bəzən vermir. Deyir ki, 22 sensidir, 21 sensidir. Artıq özümüz oradan quru ilə yaş termometri arasındakı fərqi nəzərə alıb buradan cavabımızı çıxartmalıyıq. İndi bizə burada asandır. Özü verib 8 sesi bir-birindən fərqlənirlər. 8 sesidə 22 temperaturunda nisbi rütubətimiz demək neymiş? 40 imiş. Baxın, havanın temperaturu 22-dir. 22-ci şikalı üzrə baxıram və fərqləri 8-dir. Deməli, burada nəyə bərabərmiş? Nisbi rütubətimiz 40-a bərabər imiş. Ümumən tab gətirdiyi mexaniki gərginlik möhkəmiyyət adlanır. Və burada da prosesdən hansı enerji udulur? Yadda saxlayaq ki, qaynamasına sərf edilən, yəni enerji bizdə udulur. Daha da konkretləşdirsək, belə deyək, daha doğrusu, əgər cisim qızırsa, maya qızırsa, yaxud da cisim qızırsa, enerjini udur. Yox, soyuyursa, ondan enerji ayrılır. Bunu bir şərt olaraq yaz, bir kənara yazaq. Qızır, udur, soyuyur, artıq burada enerji ayrılır. İndi uyğun olaraq baxaq. Su donur. Su donursa nə edir? Soyuyur, düz deyilmi? Soyuyursa demək ona enerji ayrılıb. Bir doğru cavab olmaz. Onda bir olan variantlarını hər birini ata bilərik. Bizdə ya 2-3-dür, ya da 4-5-dir. Buz əriyir. Buz əriyəndə nə edir? Qızır. Yəni, qızırsa artıq. Nə edəcək? Qızırsa. Əriyəcək. Əriyirsə daha doğrusu. Enerjini udur ki, əriyir. Düz deyilmi? Qızır. Qızara udur uyğundur. Yəni, cavabımız olacaq 2-3 artıq buradan variantları çıxılaşa gəlsək. Biraz da belə də baxa bilərik. Və uşaqları, müəllimləri, müdavimləri ən çox çaşdıran sual. Spirt yanır. Spirt yanırsa, udur yoxsa enerjini verirmi, soyuyurmu? Yəni, burada gördüyümüz kimi spirt yanır deyirik. Spirt yanırsa, yəni özündən enerjini ayrılır. Özündən enerji verir. Eynən oduncaq yanır, özündən enerji verir. Yəni, proseslər qarışdırmayaq bir-birindən. Əsasən, bu sual, yəni spirt yanırı çox müəllimdə, müdavimdə qarışdırdığının şahidi olmuşam. Yanırsa, yəni özündən verəcək, ayrılacaq. Spirt yanırsa, ondan ayrılacaq. Enerjinin udulması nəzərdə tutur bizdə. 40-a baxsaq, 100 sesi temperaturda götürülmüş 100 qram su buxarının kondensasiya olduqda. Diqqətlə baxsaq, ki, su buxarı 100 qramdır. Kondensasiya edib maye halına qayıdır. Maye halına qayıdanda yenə də 100 qram hamısı kondensasiya etməsindən söhbət gedir. Yəni, mayenin də kütləsi 100 qramdır. Başa düşdünüz yəni? 100 qram su buxarı idi, onun hər birini kondensasiya etdilər, 100 qram maye əldə etdilər. Alınan suyun temperaturu 50 sesiyə qədər azaltdıqda nə qədər istəyir miqdara alınır, ayrılar? Hesablayaram. Əvvəlcə şərtimizi verilənlərə yazaq.
100 gram buxar idi, sonra maye oldu. Yəni 0,1 kilogramdı. Temperaturumuzun değişmesi her iki şkala da eynidir. Bəzən şahidi oluram. Temperatur değişmesini yazırsınız. Lakin soru üzerine 273 əlavə edirsiniz. Xeyr. Temperaturun değişmesi həm Celsius şkalasında, həm Kelvin şkalasında eynidir. Yəni mən burada 100 Celsius-dən 50 Celsius temperatur fərqini hesablasam, 50 tapsam, bu elə Kelvin şkalasında temperaturun değişmesine beraber olacak. Yadda saxlayaq, hər iki şkalada temperatur değişmesi eynidir. Temperatur değişmesini istifadə etdikdə Kelvin şkalasını keçməyimizə artıq ehtiyac qalmır. Keçdikdə yaxud da bunların hər birinin üzerine 273 gəlib çıxmamız anlardır ki, yəni işimizi o qədər çətinləşdirməyə ehtiyac yoxdur. Olduğu kimi yazmışsam, cavabımız doğru alınacaq. Burada hesablayarıq. Buxar kondensiyası olunur ve alınan suyun bizdə alınan suyun temperaturu 50 Celsius'ye kadar azaldılır. İstilik miqdarı ne kadar olar? Şu beraberdir. Yazaram. LM üstü yani CM delta T şeklinde. Çünkü həm buxar kondensiyası edib, buxara göre hesablasam LM və temperaturumuz değişmesine göre de SM delta T ve ümumisini hesablayalım. Yerine koyup hesablasam 251 kilojoule alacağım.